Salam, əziz Hüseyin TV izləyiciləri və Hüseyin TV Live izləyiciləri. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Büyükləri Eynullah Fətullayev haqqında danışacaq. Ekranlara yaxın əyləşin. Və Eynullah Fətullayevi kimlərsə tanıyır, kimlərsə tanımır. Və maksudla bunların arasında nə baş verib, mən istəyirəm sizə onları çatdırım. Çünki Maqsud Mahmudov tutulmamışdan əvvəl bu məlumatı mənə vermişdi. Və mən bu məlumata sığınaraq istəyirəm, siz də biləsiniz ki, deməli, 2005-ci ildə Haqqın Az saytının rəhbəri Eynullah Fətullayev bu yaxınlarda Haqqın Az'da belə bir məqalə dərc edib ki, Maqsud Mahmudov Azərbaycana axır ki gətirilir. Çünki mən yazmışam bunu. İstəyirəm, siz də məlumatlı olasınız. Eynullah Fətullayev, Maqsudla sən çox məmurların, belə deyərdim, məmurların bəlkə də 95%-ını bütün zibillərini bilirsiniz. Hansı oyunlardan çıxdıqlarını, hansı şərəfsizliyi ələr etdiyini, Azərbaycan xalqına hansı xəyanətkarlıqlar etdiyini bilirsiniz. Və Maqsud Mahmudova 2004-cü ildə məhz sən Eynullah zəng eləmişsən və Rafael Allahverdiyevin ölkədən qaçırılmasını istəmişsən. Və Maqsud Mahmudova yağın içində Lexus 470 markalı maşın nömrəsi də 888 hədiyə eləmişsən, 100 min dollar da pul vermişsən, nağd pul. Və Maqsud Mahmudov, Rafael Allahverdiyev qaçıb gedirlər Zaqatalaya. Zaqatalada 3 gün meşədə gizlənirlər. Və Maqsud sənə yığır, sən də Maqsuddan harada olduqlarını soruşmuşsan. Maqsud Mahmudov harada olduqlarını sənə bildirməyəcəyini bildirib və deyib ki, mən o zaman sənə deyəcəyim ki, biz artıq sərhəddi keçmə anında sən də ora gələcəksən. Deməli, axşam saat 9-da Zaqatalanın Danaçı kəndi, xatırlayırsan da Danaçı kəndini. Oradan keçən çay var, Alazan. Alazan çayının yanında siz onlarla görüşmüşsünüz. Orada olub Maqsud Mahmudov, Rafael Allahverdiyev və sən Eynullah Fətullayev. Və sənin üzərində silah olub, makar tipli. Bəli. Maqsud Mahmudovun da üzərində silah olub, o silahın da adı Walter Lazerli nemeslərin xüsusi xidmət orqanlarının istifadə etdiyi silah olub. Və Maqsud Mahmudovun yanında böyük bir bel sumkası olub, qara rəng. Bu dəmdə sənə zəng gəlib. Sən qırağa çəkilmişsən, orada nə danışmışsan, nə danışmamışsan və qayıdıb Maqsud Mahmudovu öz tərəfinə çəkmişsən ki, sənə 2 milyon pul verirəm, Rafael Allahverdiyevi hala bizə verginə, bu dağa mənə verginə ya da onu burada qətlə getirək. Maqsud Mahmudov sənə deyib ki, yəni, Maqsud Mahmudovun dediklərini sənə deyirəm. Maqsud Mahmudov sənə bildirib ki, kişi bizə pul verib, bizim də borcumuz onu Azərbaycandan çıxartmaqdır. Sən isə o hiss edib ki, sən ucu əlini tapancaya aparmaq istəyirsən, o da tapancasını çıxardaraq sənə deyib ki, bu hərəkəti eləmə. Bu yandan Maqsud Mahmudovun, hansı ki Gürcüstana keçirən insanlar, Nodar və Baxa qayıq vasitəsilə gəlirlər və onlar da
Sənə təkid edirlər ki, sən oranı tərk edəsən. Həmən bu Noldar və Baxa, Maksud və Rafael Allahverdiyev gəmiyə oturaraq və Maksud sənə deyir ki, biz Tiflisdə hansı oteldə olacağıq, sənə zəng edib bildirəcəyik. Bunlar yollanırlar Tiflisə və bir gün sonra sənə zəng edirlər və sən də gəlirsən bunların olduğu otelə, Tiflisə. Orada Rafael Allahverdiyev olub, sən olmasan Maksud Mahmudov olub. Və Maksud Mahmudova Rafael Allahverdiyev belə bir sual verir. Maksud Mahmudov, sənə nə qədər pul verdilər ki, sən bu işi gördün? Maksud Mahmudov da deyib ki, mənə 100 min dollar, bir də ki, Lexus 470 markalı yağın içində maşın verib. Beynullah Fətullayev. Və Rafael Allahverdiyev üzünü tutur Eynullah Fətullayevə. Deyib ki, mən sənə 500 min dollar pul vermişəm ki, bunu Maksuda çatdır. Və Maksud da Eynullaya baxaraq deyib ki, inşallah sən ki mənimlə qalsın Bakıya. Bakıda görüşərik. Və Eynullaya deyir ki, mənim üstümdə pul yoxdur. Maksud deyir, mənə Bakıya getməyə yol pulu ver, mən çıxım gedim. Bu dəmdə Rafael Allahverdiyev bu kəlməni eşidərək Maksudu yanına çağırır. Həmən o qara çanta ki var idi bayaqları, həmən qara çantanı açıb orada 500'lük bir paçka avro, yani o çanta sırf avro ile dolu olub, özde hamısı da 500'lük olub Maksud'un dediğine göre. Bir paçka Maksud'a pul verir. Maksud gelir Bakı'ya. Bilirsiniz ki, Rafael Allahverdiyev de gelir İsveçre'ye. Ondan bir hafta sonra Eynullah Bakı'ya gelir ve Eynullah'ını həbs edir. Eynullah'ını həbs edirlər və ondan bir həftə mi, iki həftə mi sonra Maksud Mahmudov həbs olunur və bunları eyni iş üzrə yəni cinayətə cəlb eləmirlər. Ayrı-ayrılıqda, amma içəridə eyni iş gedir. Ancaq ayrı-ayrılıqda. Maksud Mahmudovla Eynullah'ını üzləşdirirlər. Eynullah Maksud Mahmudova dirəşir, hər şeyi etiraf eləyir. Maksud polna atqaz gedir. Maksud Mahmudov polna atqaz gedəndən sonra Maksud Mahmudova içəriyə zəng gəlir. O cümlədən də Eynullah Fətullayevə yuxarıdan zəng gəlir ki, ikiniz də danışmayın. 2 ilə, 3 ilə sizi bıraxacaqlar. Maksud Mahmudova 11 il iş kəsirlər. Eynullah Fətullayevə 8 il. Maksud Mahmudov heç bir şey danışmır. Amma Eynullah Fətullayev hər məhkəməsində bu insanların hamısının adlarını çəkərək, qışqır-bağır edərək məni günahsız yerə saxlamışsınız. Mən günahkar deyiləm, o bu. Və Maksud 2 il 6 aydan sonra həbsdən azad olur. Eynullah Fətullayev də xalqın dəstəyi ilə, ana müxalifənin dəstəyi ilə sonra azad olur, azadlığa çıxır. Və azadlığa çıxarkən hamı bilir ki, Eynullah Fətullayev keçir iqtidara. Artıq müxalifəti satır. Və Eynullah Fətullayev yadındadırsa Elmlər Akademiyasının yanında orada gömrüyü
binası var. Gömleğin binasının arxasında sənə 3 otaqlı mənzil veriblər. Və bu mənzili sənə məhz Kemalettin Heydarov verib. Və Kemalettin Heydarov səni birinci dəfə jurnalistikaya o gətirib. Və Allah qəni qəni rəhmət eləsin Elmar Hüseynova. Elmar Hüseynova qətlindən sonra Monitor jurnalına başlayıb pul bıraxmağı sənə. Sən də başlamışsan Kemalettin'in bütün kartlarını hakimiyyətə verməyə. Və Kemalettin'lə sənin aranda böyük bir nifaq başlayıb. Sən bir gün o insansan ki, Maqsud Mahmudovun tutulmağına sevinirsən. Maqsud Mahmudovun ona görə tutulmağına sevinirsən ki, bir sən, bir Maqsud Mahmudov bu məmurların iç üzlərini yaxşı bilirsiniz. Bu məmurlar xalqa hansı xəyanətkarları eləyib və xalqı necə tapdalayıb, necə talan edib. Və sən ona görə Maqsud Mahmudovun Azərbaycana gətirilib öldürməsini istəyirsən ki, bu faktı tək sən biləsən. Və ona görə də bugünləri sən çapa döyürsən ki, Maqsud Mahmudov Azərbaycana gətirilsin. Ancaq inşallah bütün blogerlərin, hüquq müdafiəçilərin dəstəyi ilə, vəkillərin dəstəyi ilə Maqsud Mahmudovu biz xilas eləyəcəyik. Və hakimiyyətə mesajım və eləcə də Eynullaya mesajım budur ki, Maqsud Mahmudov həbs olunmamışdan qabaq bütün məlumatları artıq blogerlərə paylayıb və blogerlər o məlumatları bilir və Maqsud Mahmudovun başından bir türk əski olarsa, biz onların hamısını danışacaq. Təşəkkür edirəm izlədiyinizə görə, minnətdaram hamıya. Allah sizi qorusun və tezliklə azadlığımıza qovuşaq. Minnətdaram, əziz izləyicilər. Sağ olun, sağlıqla qalın.